Hazırda ölkənin bütün ərazisi 100% elektrik enerjisi ilə təmin edilib. Fəaliyyət göstərdiyi 6 il ərzində Azərişıq əhalini dayanıqlı elektrik enerjisi ilə təmin etməyə nail olub. Bu müddətdə 500-dən artıq məntəqənin elektrik təsərrüfatı tamamilə yenidən qurulub. 10 fevral 2015-ci il tarixində Cənab Prezident İlham Əliyevin sərəncamı ilə Azərişıq ASİC yaradıldı. Əsas da məqsəd ondan ibarət idi ki, bütün ölkə ərazisində istehlakçılarımızın keyfiyyətli, dayanıqlı elektrik enerjisi ilə təmin olunsun. Təbii ki, bu 6 il ərzində çox böyük işlər görüldü. Bütün ölkə ərazisində elektrik enerji təsərrüfatının yenilənməsi və eyni zamanda abonentlərimizin dayanıqlı, keyfiyyətli elektrik enerjisi ilə təmin olunması məsələsində vətəndaşlarımızın yaşadığı elə bir ucqar kənd, elə bir yaşayış məntəqəsi yoxdur ki, ora elektrik enerjisi çatmasın. Biz keçən il ən son olaraq Astaranın 3 kəndi var idi, Dağ kəndi, Ucqar Dağ kəndi idi. Məhz 30 ildən çox bir müddət idi ki, onlar elektrik enerjisi ala bilmirdilər. Bəzi ərazilərdə hətta mal material, belə deyək, dayaqlar, transformator məntəqələri, naqillər əllə daşındı. Bununla belə biz həmin ərazilər, həmin 3 kəndi belə elektrik enerjisi ilə təmin edə bildik. Elektrik təsərrüfatının yenidən qurulması zamanı innovativ yeniliklərin tətbiqinə, smart şəbəkələrin qurulmasına üstünlük verilir. O cümlədən pandemiya dövründə birbaşa təmasların azaldılması, insan faktorunun minimuma endirilməsi üçün bir sıra işlər görülüb. Azərişıq AS saytına daxil olmaqla vətəndaşlarımız, istənilən abonentimiz girir, orada qeydiyyatdan keçməklə gündəlik, aylıq, hətta il boyu istifadə etdiyi elektrik enerjisini nəzarət edə bilir. Bundan başqa nəzarətçilərimizin gəlib yerində sayğacları yoxlayarkən bildiyimiz kimi baxır, yazır, qeydiyyatını aparır. İnsan faktorudur. İstənilən halda haradasa bir rəqəm səhifi də ola bilər, eləyə bilər. Bunu minimuma endirmək üçün sayğac oxuyucu tətbiq etməyə başladıq. Hansı ki, həmin qurğunu sayğaca yaxınlaşdırmaqla avtomatik həmin göstəricilər oxunur və mərkəzə ötürülür. Və burada artıq hansısa bir səhifdən söhbət gedə bilməz. Digər tərəfdən smart kartlarımız, smart sayğaclar var, hansı ki onlar kart vasitəsilə yüklənir. Kart readerlər deyilən qurğudur. Biz onları tətbiq etməyə başladıq kommunal sferada ilk dəfə. Bunun özü də bir yenilik idi, hansı ki vətəndaş onu əldə edir və evdən çıxmadan evində mobil tətbiqlərlə artıq özü ödənişini kart vasitəsilə özü edə bilir. 44 günlük müharibə zamanı və müharibədən sonrakı dövrdə Azərişığın da üzərinə böyük iş düşüb. Erməni təxribatı nəticəsində cəbhə boyu ərazilərdə dağıdılmış elektrik təsərrüfatını bərpa etmək, əhalini işıqsız qoymamaq, azad olunmuş əraziləri enerji ilə təmin etmək üçün qurum gücləndirilmiş rejimə keçib. 44 günlük vətən müharibəsi bizim üçün bir imtihan idi ki, bu çətin situasiyada Azərişıq ASC nə dərəcədə özünü göstərə biləcək. Elə müharibənin ilk günündən etibarən xüsusi qərargah yaradıldı. Həmin dövr üçün cəbhə xətti və təmas xəttində yerləşən yaşayış məntəqələri, xüsusi əhəmiyyətli dövlət binaları əlavə mal materiallarla təmin olundu, generatorlarla təmin olundu. Və daha sonraki dövr, hansı ki müharibədən sonra işğaldan azad olunmuş ərazilər elektrik enerjisi ilə təmin olunması məsələsi məhz Cənab Prezidentin müvafiq fərmanı oldu ki, xüsusi dövlət əhəmiyyətli binalar, işğaldan azad olunmuş ərazilərdə yerləşən xüsusi dövlət əhəmiyyətli binalar ilkin mərhələdə elektrik enerjisi ilə təmin olunsun. Məhz bunun üçün də ilk olaraq Cəbrayilin şəhər mərkəzi elektrik enerjisi ilə yeni çəkilən xətt vasitəsi ilə elektrik enerjisi ilə təmin olundu. Daha sonra Hadrut qəsəbəsi və onun ətrafında yerləşən kəndlər elektrik enerjisi ilə təmin olundu. 28 illik fasilədən sonra bizim üçün xüsusi əhəmiyyəti olan Şuşa şəhəri elektrik enerjisi ilə təmin olundu və bugün də fəxrlə deyirik ki, Şuşa şəhərində məhz Azərbaycan işığı yanır. Qurum rəsmisinin sözlərinə görə, ümumilikdə azad olunmuş ərazilərin elektrik enerjisi ilə təchizatı üçün innovativ layihə hazırlanıb və mərhələli şəkildə icra olunmaqdadır.